Qəbələ Dəmir Yolu Vağzalı və Ləki Stansiyası Qəbələ bir xətli dəmir yolunun açılması dəmir yollarının müasirləşdirilməsi istiqamətində ölkəmizin iqtisadi potensialını nümayiş etdirməyə yanaşı, həm də sosial sahənin inkişafına yüksək diqqətin real göstəricisidir. Bunu reala verdiyi açıqlamasında Qəbələ Dəmir Yolu Stansiyasının rəisi Faiq Mustafayev bildirib. Ləki Stansiyası Qəbələ bir xətli dəmir yolu stansiyasının tikintisinə 2018-ci ildən başlanılmışdır. Dəmir yolu çətin dağ reliefində layihələndirildiyi üçün torpaq yatağı yüksək qazma və tökmə işlərində həyata keçirilmişdir. Ümumilikdə dəmir yolunun 122 süni mühəndis qurğusu, bunlara 7 körpü, 1 ötürücü, yol ötürücü, 6 avtomobil alt keçidi, 2 heyvan keçidi, 106 su ötürücü boru aiddir. Xətt üzərində Ağdaş dayanacağı, Qəbələ dəmir yolu stansiyası, Qəbələ dartı yarım stansiyasının tikintisi, Hazarlı yarım stansiyasının təmir işləri aparılmışdır. Ümumilikdə yağış sularının kənarlaşdırılması üçün torpaq yatağının dayanıqlılığını təmin etmək məqsədi ilə yol üzərində beton qanovlar, drenaj xətləri, istinad divarları tikilmişdir. Layihə üzrə paralel olaraq 10 kilovoltluq yan qidarlandırıcı dəmir yolu şəbəkəsi, kontakt şəbəkə xətti tikintisi aparılmışdır. Bu sürətli qatarların hərəkətinin təhlükəsizliyini təmin məqsədi ilə dəmir yolunun zolağı boyu dəmir konstruksiyalı hasarlar çəkilmişdir. Ümumiyyətlə, dəmir yolu istismara hazır vəziyyətdədir. Qeyd edək ki, ən müasir yol nəqliyyat infrastrukturu ilk növbədə vətəndaşların rahatlığına xidmət edəcək. Bu layihənin reallaşması Qəbələdən paytaxta və digər yerlərə gedən sakinlərin rahat və təhlükəsiz şəkildə mənzil başına çatmasına hər tərəfli imkan yaradır.